4, 5, 6, 7, 8, 9 dənə erməni. Erməni deməkdə dığa yaxşıdır onlara, hə, dığa. Dığa, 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 dığa. Faşist ermənilər Arazın otayla döyüş meydanı tərk ediblər və qaçırlar. Bunların işləri bu cürsünlardır. Gece ilə məskuni mənatıqı bombaran deyib, gündüzə döyüş meydanından qaçarlar. Eşk olsun Azərbaycan ordusuna, eşk olsun İslam ordusuna. Zəfər bizimləndir. Bu da bizim mərzban nirularımız. Eşk olsun bunlara da ki bizim əmniyyətimizi təmin edirlər. Getməlisiniz, gedin. Siz bu işi 30 il bundan qabaq görməliydiniz. Paşinyan, sən bunlara güvənirsən? Sənin sərbazların bunlardır, döyüşçülərin bunlardır sənin. Bunlar da bizim mərzuban millətlərimizdir. Həqiqətən də elə əsil mərzubanlarımız bizim millətlərimizdir. Eşq olsun utaylı butaylı Azərbaycanımıza. Eşq olsun.